Özü təqdim ediniz Əhməd. İbrahim Sallamov Türksoy, aktyor, təşkilatçı. Məlim, sizə bir sualla müraciət eləmək istəyir, olarmı? Buyurun. Bildiyiniz kimi, bir il müddət, bir il bundan qabaq, belə deyək, səhiyyə sistemində itibari tibbi sığortaya keçirilir. Yəni. Belə bir xidmət də Azərbaycan ölkəsində iki şəhərdə, bir Yevlax şəhəri, bir Mingəçevir şəhərində pilot şəhər kimi tətbiq olunur. Sizin Mingəçevir şəhər sakini kimi, sizin fikrinizcə, əvvəlki layihə yaxşıdır mı, yəni səhiyyə sistemi, yox, yeni tətbiq olunan layihə? Hansında fərq var, hansı yaxşı fikirləriniz deyincək? Ümumiyyətcə, səhiyyə sistemində hər iki formatda problemlər olur. Əvvəlkini də görmüşük, sonradan sığorta ilə bağlı yaranmış birbaşa əlaqəli pilot layihəni də gördüyəm, Mingəçevirdə, Yevlaxda. Amma ümumi nəzərə alsaq, araşdırsaq, baxsaq və gördüyümüzü də cəmadın diqqətinə çatdırsaq, belə deyərik ki, əvvəlki sistem daha münasibdir. Çünki əvvəlki sistemdə hər hansı bir neqativlik, hörmət, rüşvət formatı var idisa, yenə də insanların müalicəsi, müayinəsi daha rahat şəkildə həyata keçirilirdi. Amma indiki bu pilot layihədə inanırsınız, adını pilot layihəyə qoydular, heç bir pul yoxdur, rüşvət yoxdur, hörmət yoxdur. Bu məsələləri cəmadın beyninə zorla yeritməklə deyil. Mən pulu, mən həkiməm, məsəl üçün, indiki pilot layihədə belə deyək, mən həkiməm, mən xəstəni qəbul eləyirəm. Qəbul eləyirəm, bu mənim planıma əlavədir. Amma əlavə olaraq bunu da nəzərə çatdırım ki, mən o xəstədən umduğumu umuram. Və umduğumu da xəstə xanada deyil, məsəl üçün, kameralar önündə deyil. Ola bilsin ki, binada podyezdə də ala bilərəm, giriş yerində də ala bilərəm. Məsəl üçün, hər hansı bir kafedə də ala bilərəm. Bu formatda işləmək mənə elə gəlir ki, hansısa səhiyyədə yenilik demək deyil. Yəni, rüşvət var deyirsiniz. Rüşvət ən azından mən nəyi deyim, xırda bir insanı incidən bir şeydən danışım. Məsəl üçün, mən bu yaxınlarda uşaq, belə deyim, bizim uşaq xəstələnmişdi, mən onu təcili tibbi yardıma, acilə çatdırmalıydım. Acilə zəng eləyirsən, acil, nə bilim, mən filan ünvandayam, nə bilim, nə qədər vaxta gələrəm. Halbuki mən maşına özüm 30-durdum, apardım uşağı və qeydiyyata salmaq istəyirəm, məndən 3 manat 60 qəpi istəyirəm. Soruşuram, ay xanım, siz məndən 3 manat 60 qəpi nə istəyirsiniz? Söhbət 3 manat 60 qəpin dəyərində, məbləğində deyil. O mənə cavab verir ki, siz özünüz gətmişsiniz, ona görə də biz sizdən bunu almalıyıq. Əgər acilə zəng eləsəydiniz, təcili tibbi yardım maşını gəlsəydi, bu şeylər olmazdı. Maraqlıdır, mən onlara başa sala bilmədim ki, ay insanlar, yəni dırnaq arası insanlar, ay insanlar, siz anlamalısınız ki, bu xərci mən çəkmişəm, gətirmişəm xəstəni, siz də bunu təcili qeydiyyata almalı və müayinə eləməlisiniz. Və mən geri qayıtdım, 3 manatı ödəmədim, 3 manat 60 qəpiyi. Və dedim ki, yaxşı olduğunda mən səhərə qədər acil çağırarım. Baxın, bu nə sistemdir? Və növbələrə dayanırsan, elə hesab eləyin ki, mən onu uşaqlıqda görmüşdüm kətdə. Qoyunları çimizdirəndə qotur xəstəliyinə görə. Yəni, qoyunları sürü ilə düzərdilər, bir-bir-bir-bir tulluyardılar. Axıra hansı qoyun qalar, ya ölər, ya qalar, belə bir problem var idi. Hal-hazırda vəziyyət o köydədir. Mənə elə gəlir ki, əvvəlki sistem daha yaxşı idi. Laf onun içində dırnaq arası örmət, rüşvət olsa da o sistem daha gözəl idi. Çünki bu sistemdə, belə deyək, pilot layihəyə başlayandan bu yana, yaxşı həkimlərin hamısı gedib. Onlar, belə deyək, nədənsə narazılar, bilmirəm nədən narazılar, mən bildiyimi də demək fikirmiyordur. Çünki deyirsən şablon olur, belə deyirsən əlavə problem də yarana bilir. Amma açığı budur ki, yaxşı həkimlərin hamısı bu pilot layihəyə başlayandan bizim, məsəl üçün, Mingəçevirdə xəstəxanalardan səhiyyə sisteminə uzaqlaşdı. Özəl xəstəxanaları. Bəli, özəl xəstəxanaları, hətta özəl tipli, belə deyək, yəni bu da rəsmi deyil, amma özəl tipli xəstəxana, dövlət xəstəxanalarına gediblər və orada da rahatça işləyirlər. Mən bu pilot layihənin heç də yaxşı olduğunu görmədim. Mingəçevirlə Yevlağın arasında 15 dəqiqəli məsafə var, acilə bir təcili tipli yardım lazım olur, neytral bir zonada. Hər iki rayona zəng edirsən, şəhərə zəng edirsən,
O deyir ki, o sizə yaxındır, bu deyir bu sizə yaxındır. Arada 1 metr, 50 santimetr söhbəti olur. Yəni buna görə də insan həyatından oynayırlar. Mən bu pilot layihə ərəfəsində yalnız onu görmüşəm ki, nə qədər ki yaslara molla çox gedir, bayquşluq yaradır. Bu pilot layihə olandan bəri şəhərdə təcili yardım maşınları bir dəqiqə də olsa dayanmırlar. Bu da nənlə əlaqəlidir. Çünki bunlar işlərini düzgün qurmurlar və xəstələrə düzgün müayinə, müalicə eləmirlər. Adı var, özü yoxdur. Mən belə görürəm. Yəni bundan dərin məsələlər də deyə bilərəm. Mən əvvəlkini daha üstün tuturam. Hal-hazırda məsəl üçün səhiyyə sistemində hətta işçi ixtisarı da var. Bunlar da nəylə əlaqəlidir? Çünki belə deyək, işçilərə formalni üzr istəyirəm, formal formada məsəl üçün maaş tətbiq eləyirlər. O maaşı da düzəməli çatdıra bilməyəndə, hər an balansda pul qalmayıbsa, işçiləri ixtisar eləmək məcburiyyətinə qalırlar. Ona görə də baxın, burada işçi ixtisara düşür. Deməli, bir neçə ailə ac qala bilər. Və eyni zamanda rəhbəri tərəfindən yalnız və yalnız iclasları görmək olar, yəni rəsmi formada. Yəni, belə deyək, yenə də formal İclaslar var, amma əməl, qəbullar keçirilir, nə bilim nələr keçirilir, boş-boş şeylər. İnsanlar burada xəstədir, insanlar normal vaxtı-vaxtına müalicəyə gedə bilmir. Gedir növbələrdə dururlar, növbələrdə ki, insan, mənə təcili həkim lazımdır. Mən növbədə dayanmalıyam ki, bunu anlaya bilmirəm mən. Bu nə sistemdir, hansı səhiyyə sistemdir, nə səhiyyəsidir mən hələ anlaya bilmirəm. Çox sağ olun. Sağ olun, var olun.